Bu radiatorda əksi görsəz kommentdə qeyd edin. Başda Azərbaycan, Bakı olmaqla Rusiyadan, Türkiyədən radiator göndərirlər. Bu qədər radiator yığmışıq, bir nəfərdən narazı getməyib ola da bilməz. Gördüyünüz Mercedes Vito'nun radiatorudur. Plasmas hissəsi çıxarıldı, plasmasın nümunəsinin əvəzində alüminindən səliqəli şəkildə yığıldı. Zamoklar, protoklar, giriş-çıxışlar hamısı birə-bir. Giriş-çıxışlara təbii ki öz istehsalımızdır. Yoxlandığı nəticə mükəmməl, müştərimizə zəmanətlə təhvil verdik. Bu dəqiqə Azərbaycan istənilən bölgəsindən yığıma qaynağa radiator gəlir. Tır, traktor, mini avtomobil heç bir fərqi yoxdur. Səhifəmizdə nömrəmiz mövcuddur, buyurub yaxınlaşa bilərsiniz.